Böyük Vətən müharibəsi zamanı Müdafiə Nazirliyinin 159 tibb işçisi yaralanıb. Bunu jurnalistlərə açıqlamasında Müdafiə Nazirliyinin Tibb Baş İdarəsinin rəis müavini Polkovnik Elxan İbrahimov deyib. O bildirib ki, Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi altında 2-ci Vətən müharibəsində digər hərbi qulluqçularla yanaşı Müdafiə Nazirliyinin tibb personalı böyük qəhrəmanlıq və şücaət göstərib. 42 onların içində 9 həkim, 7 feşir, 26 sanitar şəhid olmuşdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Müdafiə Nazirliyinin rəsmisi qeyd edib ki, müharibənin ilk günündən Ali Başkomandan Prezident İlham Əliyevin və 1-ci vitse prezident Mehriban Əliyevanın yaraların müalicəsi, tibbi təminatı və təcrizatı şəxsən nəzarət altındadır. Qeyd etmək istəyirəm ki, Müdafiə Nazirinin göstərişi əsasında işğaldan azad olunmuş torpaqlarımızda hal-hazırda 2 səhra tibb hospitali və bir neçə tibb məndəqəsi gecə-gündüz hərbi qulluqçularımıza xidmət edir. Unutmaq lazım deyil ki, bu 44 günlük vətən müharibəsi zamanı bizim ikinci cəbhəmiz var idi. Bu dünyanı bürümüş böyük bir problem, pandemiya, COVID-19 problemi idi. Amma mən buradan sizə çatdırmaq istəyirəm ki, bizim hərbi tip işçilərin və mülkü müəssisələrin Səhiyyə Nazirliyinin, təbibin rəhbərliyi ilə birgə iş fəaliyyətimiz qurulmağın nəticəsində silahlı qüvvələrdə müharibə zamanı və həmçinin yaralılar arasında demək olar ki, COVID infeksiyasının yayılması sıfıra bərabər idi. Polkovnik Elxan İbrahimovun sözlərinə görə, hazırda hərbi qulluqçular Müdafiə Nazirliyinin bütün hərbi tibb müəssisələrində və mülki müəssisələrdə müalicə alır. Tibb personalı isə 24 saat ərzində yüksək peşəkarlıqla hərbi qulluqçulara xidmət edir.